İnsan zəkasını imitasiya edə bilən texnologiyanın, yəni bugün bildiyimiz suni intellektin ideyası müasir kompüterlər ortaya çıxmamışdan çox əvvəl yaranıb. Suni intellekt insan beyninin maşınlara yerləşdirilməsidir. Yəni bir növ yaradılmış robot və ya digər avadanlıq insanı təqlid edir. Suni intellekt robot və robot texnika ilə sıx bağlıdır. Bu robotlara proqram verməklə insan zəkasının oxşarını kompüterdə yaradılması kimi başa düşmək olar. Suni intellekti düzdür. Biz bugün Yaponlar, Almanlar öz maşınlarında tətbiq edə biliblər. Lakin inan ki, Lütfüzadənin yaratdığı suni intellekt tək texnik üçün deyil, Lütfüzadənin yaratdığı suni intellekt həm də insan düşüncəsində, insan davranışında, insanın hərəkətində olmalıdır. Naxçıvan Dövlət Universitetinin TEC komandası Estoniyada Robotex Türkiyədə ikinci kateqoriyada iştirak edərək birinci yerə layiq görülüblər. Bizim layihənin əsas problemi həll etmək yolu bu idi ki, plastik atıqlar, yəni plastik butulkalar bildiyimiz kimi bütün dünyada qlobal bir problemdir. Yəni plastik butulkaların atılması, onların restorasiyası müddəti uzun illər çəkir.